3 nəfər xəstəxanalıq etdi. Şəkidə baş verən yol qəzasında bir ailənin 3 üzvü yaralanıb. Qaxa doğru hərəkət edən Lexus markalı avtomobil idarəetmənin itirilməsi nəticəsində yol kənarındakı dəriyə yuvarlanıb. Hadisə zamanı Bərdə rayon sakinləri 51 yaşlı Kəmalə Nərimanova, 65 yaşlı Yusif Nərimanov və 7 yaşlı Nərmin Nərimanbəyli xəsarət alıb. Yaralılar Şəki Mərkəz rayon xəstəxanasına çatdırılıblar. Tibb müəssisəsindən verilən məlumata görə Yusif Nərimanov və balaca Nərmin qəzadan cüzi xəsarətlərlə qurtarsalar da, qadının vəziyyəti ağırdır və hazırda reanimasiya şöbəsindədir. İlkin ehtimala görə hadisənin baş verməsinə sürət həddinin aşılması səbəb olub. Cəlləbat rayonunda isə minik avtomobili örüşdən qayıdan heyvan sürüsünə çırpılıb. Hadisə Ələt-Astara magistral yolunun Cəlləbadın